Masazırda belə bir obyekti olan həyət evi, 3 mərtəbəli həyət evi satışa çıxıb. Bax bu işlək yoldur. Bakı-Sumqayıt yolundan Masazırın içərisinin prospektini birləşdirən yoldur. Burada bir 20 kvadrata yaxın obyekti var, maşın saxlamağa yeri var. Mərtəbə arası burada da, yuxarıda da monolit betondur, 3 mərtəbədir. Hər mərtəbəsi monolit betondur. Buradan da evimizin bax belə görünüşü var. Burası da yoldur. Bax, burası da əsas yoldur. Oba marketin biri oradadır. Baxın, biri də oradadır. Araz marketdə obadan sonradır. Bir 200-300 metr qabaqda. Evimiz tam əşyalıdır. Kombi, mətbəx mebeli, sənədi paket kupça, həyətinə iki maşın girir. Burada birinci mərtəbədə, baxın, yoldan da çox hündürdür. Yoldan hardasa bax oradan bura 60 sm hündürdür həyəti təkcə. Daxil olaq evimizə. Evimizin həyətinə iki maşın girir. Baxın belə. Burada da arxasında da məsafəsi var. Keçmək olur bax belə. Burada betonlanıb. Daxil olaq buradan içəri. Bax birinci mərtəbədə belə bir bax bizim letni orada mətbəx yeridir, kombisidir, pitiminutkası da ayrıdır. Bax belə bir paltar asmaq üçün təzə şkafı da var. Obyektimizə giriş buradandır. Buradan jalüz qapı da açdım. Buradan pəncərəsi də var. Obyektin özünü 300 manata arendaya vermək olar. Nə formada istəsəniz, abaşnoy, gözəllik salonu, nə bilim, yəni hər formada. Tam əşyalıdır. Deməli, buranı nəzərə almasaq, yuxarıda 4 otaq, mətbəx, sanitar qovşağı 2 dənə. Buranı da nəzərə alsaq, 5, bir dənə də obyektdir. 6-cı otaqda, belə deyək. Bax, ikinci mərtəbə. Pilləkən mərmər döşəmədir. Qalxdıq, burada sanitar qovşağıdır. Bütün aksesuarları qoyulub. Ora qonaq otağıdır, bura balkonudur. Bax, gördüyünüz bütün əşyalar da qalacaq. Lüstür, pərdələr, stol, stul, kondisioneri də var. Bu da bizim qonaq otağımızdır belə. Qalxaq üçüncü mərtəbəyə. Burada da 3 yataq otağı, sanitar qovşağı və mətbəx. Qalxanda və belə yuxarıda başda yenə sanitar qovşağıdır. Kombi, radiatorlar, hər otağın yataq dəsti, hamısı qoyulub. Özdə təzədir hamısı. Lüstrundan tutmuş duvarıdır. Kondisioner bu otaqda da var. Bu da bir yataq otağımızdır. Pəncərələrin hamısının qarşısı açıqdır. Evimizin qiyməti 127 min manat. Real alıcıya endirim olacaq. Təcili satılır evimiz. Bu da bir otağımız. Telefon nömrəmiz səhifədə var. 055 843 61 43. 3 mərtəbə 5 otaq, altında obyekti. Hər iki yola da yaxın məsafədə yerləşir.